Buyur, bırak. Ukrayna Silahlı Qüvvələri Zaporojye vilayətinin Pologi şəhərində işğalçı Rus ordusunun tərkibində vuruşan Osetiyalı hərbçilərin yaşadığı evə raket zərbəsi indirib. Telegram kanallarında yayılan görüntülərdə düşmən ordusunda vuruşan hərbçi evin yeri ilə bağlı Ukraynalı döyüşçülərə dəqiq məlumatın ötürüldüyündən şikayətlənir. Вот, братья, 100% точный удар по логах, где осетины жили и воины жили. Кто-то, походу, координаты слил, и вот такой точный удар прилетел. 4 удара сюда по логам сделали.